Oktyabrın 14'ünde Rusya koşunları yeniden balistik raketlerle Odessa'ya hücum edip. Bu barada Ukrayna'nın başnazirinin erazi bərpası üzrə müavini Alexey Kuleba bildirib. Rusya tərəfindən liman infrastrukturuna növbəti hücum olub. Hücum nəticəsində bir nəfər həlak olub, 8 nəfər yaralanıb. Onların hamısı mülki şəxslərdir. İki mülki gəmi isə zədələnib, deyə Kuleba qeyd edib.